Salam. Bugünkü dərsimiz Səfəvilərin Ərdəbil hakimliyidir. Biz e, qısaca olaraq onların hakimiyyət dövrünü mən burada yerləşdirəcəm, siz öyrənəcəksiniz. Məsləhət görürəm ki, Səfəvilərin Ərdəbil hakimliyini öyrənmək istəyirsinizsə, hər bir şeyxənin hakimiyyət dövrünü dəqiq biləsiz. Əslində hər hansı bir dərs keçəndə hökmədarın və ya da şeyx hakimiyyət dövrünü bilmək bizim üçün o qədər vacib deyil, amma öyrənsək öz faydamız olar, çünki biz Həm, hər bir hökmdarın hansı dövr aralığında hakimiyyət olduğunu bilsək, baş verən hadisənin və hansı dövlətin vaxtında olduğunda və ya hansı hökmdarın vaxtında olduğunu daha asanlıqla əlaqə qura bilərik. Ona görə də mən demək bura yerləşdirəcəm. Siz bütün səfəvi şeyklərin hakimiyyət dövrünü ilk öncə əzbər bilirsiniz, ondan sonra isə dərsi daha rahat və daha asan öyrənirsiniz. Danışlıq Şeyx Səfiyyəddin Əl-İsaf Əl-Müsevvi Əl-Ərdəbili. Uzun adı olsa da qısaca o biz ona Şeyx Səfiyyəddin deyəcəyik. Hakimiyyət dövrü 1254-1334-cü illəri əhatə eləyir və bir çox təriqətlər kimi onlar da 13-cü əsrdə Moğol istilası dövründə meydana gəlmişdilər. Demək, mənbələrdə ona türk biri və ya müqəddəs türk deyilir. Onun müridləri isə bütün Ərdəbil əhalisi, onun müridləri hesab edilirdi. Biz bilirik ki, 13-cü əsrdə Moğol istilası dövründə Onlar daha geniş yayılıb, parlayıbdı və bunlara müvafiq etlərinin səbəbi var. Nədir? Otraq əhalinin tərəflərini ifadə etməsi. Deyə bilərsiniz ki, otraq əhalinin tələbini ifadə etmək nəyə görə müvafiq olsun? Biz bunu bil bilməliyik ki, Azərbaycan da 13-cü əsr Moğol işxalları dövrüdür. Moğol işxalları isə nədir? Moğollar özləri köçəridir. 1258-də Azərbaycan da qurulmuş hökmdarlar və ya həlxanlar dövləti ilçi höşümdarından Qazanxana-ya qədər köçər əhalinin maraqlarını müdafiə eləyir, yerli halisə sıxışdırıb istismar eləyirlər. Düzdür? Demək, ölkəmizdə otaq əhalinin dövlət maraqlarını ifadə eləyir, eləmir, eləmir. Otaq əhalinə münasibət kəskin olduğuna görə köçəri xalqın, yəni hakimiyyətin hər hansısa bir qurum hakimiyyətdə olan köçərləri qarşı otaq əhalinin marağını müdafiə edirsə, təbii ki, onun nüfusu artacaq. Amma biz bilirik ki, 13-cü əsrə qədər bu əsas səbəb idi. 14-cü əsrin əvvəlindən onsuz da Qazan daha doğrus Qazan xanın hakimiyyət dövründə 1295-1304tdir. 13 sonu, 14-ün əvvəlindən mülakilər dövləti özü də artıq otaq əhalinin maraqlarını müdafiə etməyə bacarırdı. Keçib digər səhifəyə keçək. Əsasən yayılmışdı kimlər arasında? Sənətkar və kəndlilər arasında geniş yayılmışdı. İslam dininin Şiəlik tərəqətini təbliğ edirdilər. Biz bundan öncə e, məsələn Qaraqoyunlular dövrü də, dərsini keçmişik. Onlar da Şiə döv Şiə dövləti olublar. Lakin mən bu məsələdən Yəni bu sünnü təriqət, eşiyə təriqət məsələsindən Şah İsmailla Sultan Sələmin arasında olan çaldıran döyüşündə daha ətraflı toxunacağam o məsələdə. Biz o keçmişdə baş verən səfəyin e, deməli haqqında öz qısaca e, baxarıq ki, nəyə görə olubdu bu hadisə. İndi isə keçək digər məsələyə. Azərbaycan da baş verirəm bir çox hadisələrin səbəbini də demək e, sünnülükdə və sünnülük təriqətində və sünnə hökmlərində də görürdülər. 14-15-ci əsrlərdə də Azərbaycan da öz mövqelərini daha da möhkəmləndirdilər və daha geniş ərazilərə yayıldılar. İndi yayıldıqları ərazisini yazmam, yazmamışam, ona görə ki, indi mən həm məsələyə toxunacağam ki, nəyə görə yazmamışam. Kəsib digər hissəsindən danışaq. İndi biz Şeyx Cüneydin hakimiyyət dövründən. Biz bilirik ki, Şeyx Cüneyd 1407-1460-cı illərdə hakimiyyətdə olubdur. Yəni 15-ci əsrdə. Siyasi təsirini geniş ərazilərə yaymaq üçün siyasi təsir yaratmağa çalışır. Yaymaq üçün sünni hökmdarlara qarşı fəal təbliğata başlamışdır. Türk tayfaları, 7 Qızılbaş tayfası indi adını bura yazmamışam. Sonradan daha doğrusu 7 Qızılbaş tayfası olsa, türk tayfalarını əksəriyyətini öz tərəfinə çəkdi və 1449-cu ildə Cahanşah bunun nüfuzun artmağından narazı olaraq onu nəhayət Ərdəbil tərk etməyə məcbur elədi. Bu da getdi başqa ərazilərə, Hara, Misir, Suriya, Mesopotamiya, Diyarbəkirə. Biz də bayaq o digər hissədə yazmışdıq ki, bax bu hissədə dedim ki, yazmamışam nəyə görə. 14-15-ci əsrlərdə daha geniş ərazilərə yayılmışdı. Orda Misir yazıb, Suriya yazıb, Mesopotamiya yerinə İraq yazıb. Biz birlikcə belə Mesopotamiya İraqda yerləşir. Və Diyarbəkirdə Kiçik Asiyada, yəni Şərq Anadolu da yerləşir. Onda fərqli adlarla ifadə edilib. Yəni ə, biz Şeyx Hüseyn edim vaxtında hansı ərazilərə yayıldıqlarını öyrənsək 14-15-ci əsrlərdə haray aldığını onsuz da asanlıqla təxmin edə bilərik. Bundan başqa biz bu dövrdə ümumiyyətlə 14-15-ci əsrdə xalq onlara rəğbətlə yanaşırdı. Birincisi İslam dininin Şiəli təriqətini təvliq, təbliğ edirdilər və cəmiyyətdə baş verən ədalətsizliyə qarşı çox demək e, cəsarətlə çıxış eləməyə bacarırdı. Bütün bunlara rəğmən belə hətta həmin dövrdə hakimiyyət dövrünün hökmədarları isə vergini titlə cəhdlə xalqdan tələb eləyirdilər və dövlətin o acınacaqlı vəziyyətini bunlar sünni tərəqətində göstərməyi bacarmışdı. Buna baxaq. Bu qovuldu, biz bilirik ki, Cahanşahın əmri ilə Ərdəbil'dən qovuldu və gəldi öz təsirini məsəl Suriyə məsbutonla Diyarbəkir kimi ərazilərdə yaydı. Onlansa sonra biz bilirik ki 49-cu ildə bu qovlanda Uzməsən bəy deyildi. Onu da bilirik. Əli üstə Uzməsən bəy seçilibdi. Yəni 49-da gələn kimi Uzməsənlə qohum olubdu. 56-59-cu illərdə indi onlar arasında qohumluq münasibətləri olubdu, onu keçmirik. Ağqoyunlu Həsən bəylə qohumluq münasibətləri yaradıbdı. Ağqoyunlu Həsən bəy öz bacısı Xədisə bəyimi, demək bunla buna əla vermişdi, bunlar evlənmişdilər. Onların da bir övladı olur, Şeyx Heydər. Bu ondan sonra şeyxliyə keçəcək. Ondan ətraflı danışacağıq dedi ki min gəldi Cahanşah tərəfindən 1449-cu ildə qovuldu Ərdəbil'dən. Bu da ondan sonra getdi bir öz təsirini bir çox yerlərə yaydı və həmin dövrdə Qaraqoyunluların əsas düşməni olan Uzun Həsənlə yaxınlaşdı. Uzun Həsən ondan Qaraqoyunlulara və digər rəqiblərə qarşı istifadə etməyə çalışırdı. Bunlar arasında qohumluq münasibətləri quruldu. Daha sonra o 1460-cı ildə Dağistan və Şirvana yürüş elədi. Dağistan'da həmin dövrdə sərkəsdər xristiyan idi və öz ətrafına demək çoxlu müridlər toplamışdı. Dağıstanda xristianların üzərinə bunu belə bir ifadə edir ki, kafirlər üzərinə yürüşəyirəm. E, Şirvan ərazisindən keçib gedirdi. Daha sonra Şirvanın özündə də yürüüş eləmişdi. 1460-cı ildə Samur çayı sahilində döyüş olub. Qaraqoyunlu və Şirvan şahlarının birləşmiş qüvvələri məğlub elədilər Şeyx Cüneydi öldürdülər. Ondan sonra şeyxlik onun oğlu Şeyx Heydərə keçdi. Şeyx Heydər də həmin dövrdə Biz bilirik ki, Şeyx Cüneydlə axı uzun Hasan qohum olmuşdu. Xədisə bəyim onun övladı olmuşdu. Bəzi mənbələrə görə Şeyx Heydər həmin tarixdə doğulmamışdı. Bəzi mənbələrdə isə doğulmuşdu, çox kiçik idi, amma müxtəlif mənbələrdə Şeyx Heydərin doğum tarixini 1960 götürürlər. Bundan sonra biz bildik ki, Şeyx Cüneydin ölməyi ilə balaca 1 yaşdı. 1 yaşdan da az müddətə olan Şeyx Heydərə şeyxlik keçdi. İndi keçib Şeyx Heydərin şeyxlik dövründən ətraflığı danışaq. Davam edirik. Bildi ki 1460-cı ildə Samur döyüşündən sonra Şeyx Tüneyd öldü və onun yerinə hakimiyyətə az yaşlı olan Şeyx Heydər gəldi. Şeyx Heydərinə şeyxlik dövrü 1460-1488-ci illəri əhatə edir. O balaca yaşından muznəsərin sarayında böyüyübdür. Və o da atası kimi Uzun Həsənlə demək qonluq əlaqəsi qurmuşdu. Uzun Həsənin qızı Aləmşah bəyimlə evlənmişdi. Əslində bu evlilik 1470-71-ci illəri əhatə eləyir. O zaman Uzun Həsən, Həsən padşah idi. Amma dərslikimiz Həsən bəy burada bir çox yerlərdə paşa ilə bəfər qoymadan ona Həsən bəy yazır. Elə biz də onu fərq qoymadan yadda saxlayırıq. Yəni az yaşda olanda evləniblər. Bu ikisinin də 11 yaşı falan olanda olubdu toy. Bu, bu bir az bir az siyasi bir məsələ idi də ona görə az yaşlı formada evlənə ilə siyasi bağlar, siyasi əhəmiyyəti var idi bu toyun tfak mənasında. Demək, Şeyx edə nə etdi? Qazi Sufi dəstələrini hərbi qaydada təşkil elədi. Və öz tərəfdarlarının başına 12 mamın şərəfinə 12 dənə zolaqlı, qırmızı zolağı olan çalma, yəni papaq qoy, papaqğa bənzər bir şeydir. Çalma qoydurdu. Bundan başqa biz bilirik 1468-1469-cu illərdə Teymur Əbülsəidlə Uzunhasan arasında münaqişə olubdu. Biz o münaqişəni keçmişik. O münaqişədə bu dəstək olubdu, demək Şeyx Heydər Uzunhasana və buna görə də həmin demək dəstəyəldiyindən müttəfiq olduğuna görə də 1470-ci ildə onları Ərdəbil'dəki səhabələrin irsə taxtına geri oturtdular. Demək dedik ki, nə vaxt Şeyx Cüneyd Ərdəbildən qovulmuşdur? 1449-da. Şeyx Cüneyt bir dərdəbil də taxtına qayıda bildi. Xeyr. Nə vaxt? Bəs o taxtda səbəbi Şeyxlər hakiməti yenidən Şeyx Heydər gəldi hakimiyyətə 1470-ci ildə. Atası gəlmədi, özü gəldi. Bir qısa deyə, atası üçün 1449-a qovuldu, özü Heydər 1470-ci ildə o taxta gəldi. 1483, 87 və 88-ci ildə Şimali Qafqazdır, Dağistanə və Şirvana yürüşlər eliyibdi. İlk 2 yürüşün nəticəsində Xeyl qəlmətələ keçirdi və tərəfdarlarının sayını kəskin formada artırdı. İlk 2 yürüşün nəticəsində. Daha sonra 1488-ci ildə olan yürüşün nəticəsində Şahdağ döyüşü baş verdi. Şahdağ döyüşünün nəzəri. Demək, iki tərəf var. Bir tərəfdə Səfəvi şeyxi Şeyx Heydər, bir tərəfdə isə həmin Şirvanşah Fərrux Yasarla Ağqoyunlu Yaqub paşa. Yasar Fərrux Yasar və Yaqub Bundan öncə demişdik 1460-cı ildə hansı döyüş oldu? Samur döyüşü. Orda Şirvan şahından kimi idi? Birinci Xəllullah. Və burada kimdir? Fərhəxəsər. Bəs 1460-cı Samur döyüşündə Qaraqoyun dövləti iştirak edərmişdi? Ağqoyunlu. Cavab odur ki, Qaraqoyun, çünki 1410-dan 68-ə bizdə Qaraqoyun dövləti olub. 1468-dən 1501 və yaxud da digər 2-ci Qoyun, 1503-cü eləsə Ağqoyunlu dövləti olubdur. 1468-in arasında Samur döyüş olduğuna görə 1260-da. Orda Qaraqoyunlu dövləti iştirak edib. 1488-ci ildə isə Hazırımızda Qaraqoyunlu dövləti yox idi və Ağqoyunlu, yəni demək Sultan Yaqubla, Cərmənşah Fərrux Yasar, Şeyx Heydərə qalib gəldilər və ondan sonra şeyxlik onun oğlu Şeyx Sultan Əliyə keçdi. Lakin Yaqub paşa öz demək padısı Alamşahın və Şeyx Heydər növbətçilərini öldürmədi. Onların hər üçünü Şirəzdə İstəxər qalasında zindanda saxladı. Açın biz bilirik ki 1490-cı ildə Yaqub paşa öldü, yerinə balaca 10 yaşlı oğlu Baysunqur gəldi, lakin o da hakimiyyəti qoruya bilmədi. Belə onun halda 1492-də Sultan Əli, Şeyx Sultan Əli zindandan çıxdı. Belə Sultan Əli 188-dən 92-yə qədər 4 il zindanda olubdu. 92-də onu zindandan kim çıxardıbdı? Rüstəm Mirzə. Və onun tərəftarlarından istifadə eləmək məqsədilə onda Ərdəbilin müstəqil hakimi kimi, kimi tanıyıbdı. Lakin sonra bu da Yaqub padşah kimi Ərdəbililərin artın nüfuzundan narahat olduğuna görə onlara qarşı qoşun göndəribdi. Nəticədə 1494-cü ildə Şəməsi döyüşü oldu. Şəməsi döyüşündə Şeyx Sultan Əli Ağqoyunlu qovalar tərəfindən öldürüldü. Demək Demək biz həm Samur, həm Şahdağ döyüşlərini keçmişik. O döyüşlərdə səfəvlilərə qarşı iki tərəf döyüşdü. Samurda Qaraqoyunlu Şirvanşa, Şahdağda Ağqoyunlu Şirvanşa. Şəməsi döyüşündə isə Sultanə läyə qarşı yalnız Ağqoyunlu Rüstəm Mirzə döyüşmüşdü. Bundan sonra bu döyüşün nəticəsində də Ərdəbil tutuldu, tərəfdarları da divan tut, e, demək tutuldu. Yəni tərəfdarlar qətledildi. Şeyx İsmailla indi onun digər qardaşı İbrahim haqqında bir məlumat danışmırıq. Şeyx İsmailə keçdi şeyxlik, Sultan Əli də öldüyünə görə. O lakin Met dövründə şeyxlik dövrü var, bir də hakimiyyət dövrü var. 1494-dən 1501-ə qədər şeyx, 1501-dən 24-ə qədər şah istifadə olub, dövlət yaradıbdı. Biz indi onun şeyxlik dövrünü keçəcəyik. Demək, bu ilçə olaraq, yəni qardaşı Sultan Əli öləndə 4 gün Ərdəbilə gitsənib, yəni çıxa bilmir, çünki Ərdəbunu qardaşın öldürülürlər, qardaşı bunu gücünlə Ərdəbilə göndərə bilir. Ərdəbil amma məhsəd olduğuna görə çıxa bilmir. 4 gün Ərdəbildə qalır. Daha sonra Rəşidə gedir, Rəşiddən də Lahicana gəlir. Həmin dövrdə Lahicanın əhalisi də, hakimi də bunlara çox gözəl qarşılayır və 6 il bunları Lahicanda qislədir. 15-ci əsrdə biz bilirik, bax 1490-92 Baysunqur. Sonra 92-də yerinə Rüstəm Mirzə gəlib, Gödy Əhməd gəlib, Əlvənd Mirzə, Murad Mirzə hakimiyyətdə On ildə nə qədər hökm sürdü? 15-ci əsrin sonlarında Ağqoyun dövlətində mərkəzi hakimiyyət daha da zəyəflədi. Bu zəyəfləmədə səfəvilərin nüfuzu günü-gündən artdı. Nəticə olaraq 1499-cu ildə Şeyx İsmayil Lahicanddan Ərdəbilə gəldi. Gələndə onun qarşısında hansı vəzifələri var idi? 1. Tərəfdarlarını sayın artırıb bir araya toplamaq, çünki tərəftarı azdı və onlara xəbər verir ki, artıq Şeyx İsmayil hərəkətə keçibdi. 2. Azərbaycanda siyasi hakimiyyəti ələ keçirmək. Lakin Ərdəbilddə möhkəmlənə. Bilmədik, qüvvəsi çox az idi. Qüvvə toplamaq məqsədi idi. Deməli, məqsəd nə oldu? Tərəfdarlarla sayını artırmaq. O məqsədlə hara getdi? Şərqi Anadoluya. Burada hansı müşavir oldu? Ərsincan müşavirəsi. 1500-cü ildə olan Ərsincan müşavirəsində belə bir qəsim qoyuldu. İki böyük düşmənimiz var. Ağqoyunlular, və Şirvanşah Fərxəsər hansına birinci zərbə vuraq. Qərarı alındı ki, Şirvanşah Fərxəsərə birinci zərbə vurulsun. 1500-cü ildə onlar arasında Şamaxı yaxınlığında cəvanı döyüşü oldu. Döyüşün nəticəsində demək Şamaxı tutuldu. Fərxəsər özü döyüşdə məğlub olub öldürüldü. Bundan sonra 1501-də başı qalasıt oldu. Güristan qalası müasirə alınan zamanı isə Güristan qalası tutula bilmədi. Güristan qalası 16-cı əsrin 20-ci illərinin 5-20-dən -20 sonra tutulur. Niyə tutula bilmir bu tarixdə Güristan qalası? Çünki bunlar əlbətt Mirzənin hücum xəbərini eşitdilər və ona görə bu yurdu dayandırdılar. Orda da deyir ki, Şeyx İsmail deyir, sizə təkcə Güristan lazımdır, yoxsa bütün Azərbaycanı həyata, bütün Azərbaycanı ələ keçirmək. Biz bundan sonra səfəvilər dövlətinin yaranması Və onun səfər Osmanlı ilə müharibəyə ardarda keçəcək. Bu günlük dərsimizsə bu qədər. Sağ olun.